Viyanada mədəniyyətlərarası bağlılığın uzun gecələri mədəniyyət həftəsinə start verilib. Beynəlxalq Mədəni Müxtəliflik Təşkilatının hər il təşkil etdiyi silsilə tədbirlər mədəni müxtəlifliyin təbliği məqsədini daşıyır. Viyana Şəhər Bələdiyyəsində keçirilən açılış mərasimində təşkilatın rəhbəri Yosipa Palıç çıxış edərək mədəniyyət həftəsinin mahiyyəti barədə danışıb. Qeyd olunub ki, mədəni müxtəlifliyi insanlar arasında bir körpü kimi qəbul edən təşkilat mədəniyyətlərarası bağlılığa, fərqli mədəni ifadə formalarına tolerant yanaşma və ümumbəşəri mədəni dəyərlərin təbliğini öz missiyasına çevirib. Bu məqsədlə də Avropa mərkəzində yerləşən və müxtəlif mədəniyyətlərin qovuşduğu Avstriya, xüsusilə də onun paytaxtı Viyana şəhəri mədəni müxtəliflikin canlı tərənnümü üçün uğurlu məkan hesab oluna bilər. Yosipa Palıç mədəniyyət həftəsində iştirak edən bütün ölkələrin nümayəndələrinə təşəkkür edib. Azərbaycan mədəniyyət mərkəzində təşkil olunacaq müasir və ənənəvi incəsənət nümunələrindən ibarət bədii gecəyə görə mərkəzin rəhbəri Leyla Qasımova xüsusi minnətdarlığını bildirib. Tədbirin bədii hissəsində dünyanın müxtəlif ölkələrindən milli rəqs qrupları öz musiqi proqramları ilə çıxış ediblər. Azərbaycan Dövlət Rəqs Ansamblının çıxışı tədbir iştirakçıları tərəfindən böyük maraqla qarşılanıb. Sevda Cəfərova, Elgün Niftəli, Əfqan Poladlı, Azərtac, Viyana.